Azərbaycan ordusu növbəti şəhidini verdi. Vətənin müdafiə olunmaq anı gələndə işindən, peşəsindən asılı olmayaraq hər kəsin vətəni qorumaq borcudur. Samir Qəfərli Mədəniyyət və İncəsənət Universitetinin aktyorluq fakültəsini bitirib. O, həmçinin Ata Ocağı serialında da çəkilib. Və torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmancasına döyüşərək şəhidlik zirvəsinə uzalıb. Bir daha Allahdan şəhidlərimizə rəhmət, yaxınlarına səbir diləyirik. Və biz əminik ki, tezliklə Azərbaycan torpaqları işğaldan azad olunacaq. Qarabağ Azərbaycandır.